getməyə həvəsim yoxdur. Nişana gedirəm. Nişana idi. Keçən dəfə nikaha gedirdi. O videonu sabah yükləyəcəm. İzləyə bilərsiniz. Ona həvəsim yox idi. Bugün... Bak, başımla gəlir. Bugün universitetə gedirəm, yenə həvəsim yoxdur. O gün qonaq gedirdim, o da həvəsim yox idi. Mənim həvəsim ancaq evdə oturmaqdır. Yəni, heç də həvəsim yoxdur. Boş şeylərdə oxumaq falan uşaqlar. Universitetə oxumaq falan boş şeydir. Yəni, əgər həvəsiniz yoxsa, boş oxumayın. Boş boşuna yol pul verəcək, siz də həyat. Birinci kursdan çəkirəm. Yenə gedirik. Acam çox pis. Kofi istəyirəm. Ay, kofi. Ay, saat istəyirəm. Saat 6-da yatıb 8-də duran xanım. 2 saat yatmışam. Yenə mən şükürürəm. Nə qədər yatmışam? 3 işləmiş yatmışam. Dedim, biraz necmə düşüm. Belə olmaz, ağını çıxardıram. Mümkün deyil. 6-da yatıb 3-də və 4-də dururdum. O günlər qal. Bax, ona görə deyirəm. Sən 2-də 3-də dura bilərsən. Yox, o günlər yerdə qal. 6-7-də dura bilərik. Dərs olmasa. Uşaqlar, bu semestrdə çalışacağım, əla çıxın, ama çıxmayacağım, bilə. Bu il o ildi məncə. Ya, ya. Nəsə, mən bir gələyəm. İl o ildi. Nəsə, gedək. İndi bir semestrə gələmiş, nikah necəsən? Yaxşı. Yəni, üniversitə səhsəviyyə, necək seriyyələr? Gedək, aşağıda konsert verirlər. Gözəl fotomuzə sürük. Görüm dəyişiklik var. Bir baxaq, gör dəyişiklik var. Menyu belə deyimi qalır. Şəkili belə dəyişiklər. Mənzərəyə baxaq, dostlar. Fəttə oturub çay içəcəkdik, yol dələmədik. Fəttə çünki oturmaqdik. Kirsidə də nikahın istədiyim yeni olmadığı üçün sıxırıb. Kirsidə tərk edirik, ikinci məkanı tərk edirik. Gidib buranı, baş, mən də bir şey tapıb götürərəm orada. Gəl, ilk dərs gündə, aynı 15-də bugün. Xoş niyyətlərlə gəldik, sevinə-sevinə durduq gəldikmi? Yox. Yarı yolda qərabıl elədik ki, buranıya gedirik. Nəysə. Klap sana istəyir, götürə bilərik. Nikahın dinlə görə boyum çıxam, nikahın dinlə görə tamamilə fərqli bir olmuşam. Bir dənə, qəşək ona dəyəm, baxam. Gedim evə, baxam. Tələbəliklər, hamını gözlədi, hamını istədi. Yəni, bunlar ibarət. Yəni, bu tutaşa gözlədi. Sonra həyat qutlamış, heç bu oraya dərsdən. Qatarla yol getmək, yol gəlmək. Bundan birinci kursdan əsasən, çox şey gözlədi. Tələbəliklər, bu zibayə yeni ilə qatar. Demir ki, birinci gündən konsert, yeni ilə bu. Mən mehriban siz hamınız bir yerdə gəlirsiniz.